Aziz dostlar, selam. Keçmiş videolarda biz Bidat Şöbəsini tədris elədi və qurtardı. Bugün bir ayrı bir şöbə, çox bir gözəl şöbə. Düzdür, çox kiçikdi, amma çox gözəldi. Adı da özünə tayı gözəldi. Azərbaycanı şöbəsini istəyirəm ki, sizin üçün tədris edəyim. Azerbaycani. Fa mi re do re do re. Hamısı alt mizrab. Fa mi re do re do re. Re'də dayanırıq fermato. Nədə ki dayanmışıq, o bizi cümləni do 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 de. İki dənə dolar zir do de, sonra bir dənə alt sim səsi. Mütləqə o iki dənə doları sim, mizrab simi qırtaraq çıxadırıq. Üçüncü do alt simi və üçün də qırtaraq çıxadırıq. Görürsünüz. Bu ki ikinci barmaq re'dədir. Bir dəfə ondan çəkib do səsini çıxadırıq, sonra üçüncü barmağına, sonra bu birinci barmağa təkərək do səsini. Bəs belə, baxın. Bir an fasilə, yəni tez o qırtma işləri qurtulandan sonra düşürük bu cümləyə. Do, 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 axırda da da xum veririk. Mütləq bu doların əvvəlində bir dənə forşulaq var. Forşulaq alt do similə bu zil mi bemoldu. Baxın. Do, mi, do, mi, do, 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 do. Xumu veririk bu doda. Sonra yenə barmağımızı çəkərək o alt do səsin səsləndirdik. Xum. Yenə də həman işi görürük, ona oxşar bir işdir, daha üst mizrabına. Fa mi re do re do re do do do. Re'də dayan, üst mizrab getdi, hamısı dayanırıq. Yenə do do do, 2 dolar qırtaraq. İkinci doda ağzını qırtaraq. Bu da bir belə. Ardı. Do, re, mi, fa, re, fa, mi, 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 mi. Görürsünüz, mən bu mi, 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 miləri əvvəl mi üstündə bir dənə mordent vururam. Do, re, mi, fa, re, fa. Bax, görürsünüz? Mi, fa, mi. Fa, mi, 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 mi. Sonra mi tramolundan alıram və vibrə vururam. Ondan sonra salıram buna. Bu nədir? Mi, fa, re, fa, mi, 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 fa, re, fa, mi, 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 mi. Burada da mi fa re fa əv, bu ki mi fa re fa qutuldu. Mi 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 əvvəl mi üstündə cinə mordentim var. Görürsünüz? Mi fa mi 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 mi. Görürsünüz? Bu iki dəfə bunu vurandan sonra ardı. Mi fa re fa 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 üst alt üst alt üst alt. Bu mi fa re fa'nı bir 10 dəfə belə vururuq. Bu ki fa da qutuldu, keçirik ayrı ayrı cümləyə. Ayrı cümlə budur. Bir dənə buna mi fa
Bu da 3-6 mizraplardan xalas olaq. Mi fa re fa re fa mi fa vurandan sonra re fa re fa re fa re fa re fa re fa bu gedir. Bu da bir 8 dəfə belə vurulur. Sonra re də tiramo. Re glissinən fa. Re-dəki tiramonu aldıq. İkinci parmağımızla baxın. Giliss eləyib veririk dua. Bu çubırdıq. Bir tane burada doğuda yine hemen o simet taşarak çıxadan sonra belə mi, re, do üst, alt, üst üçüncü parmağımızı koyduk mi, be, ola, mi, be, ola mi, re, do, re, tiramo buraya ki tiramonu vırırız bir teknik demiştim. Siz ikinci parmağımı biraz simdən elə qoyuram ki, simin ikinci parmaq re bemol səsini verir. Birinci parmaqda do. Re, do, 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 do. 5 dənə do vurduq, dayandıq biraz sonra lan parmağı, ikinci parmağı çırparaq re bemol səsini çıxartdıq. Buradan bir de çalıram bir bin dalsıza. Aşağı tempo ile. Üçüncü parmağ sarı simdən si bemol. Si, do, re, do, si. Fəqət re bemol alt mizrabdır. Ondan sonra hamısı üst mizrab. Do, si, do, re, do. Yine de re bemol alt mizrabdır. Hamısı üst mizrab. Do, si, do, re, do. Sonra birinci parmağa koyuruq re bemola. Re, re, fa. Birinci re. Üst mizra, ikinci re. Üst taraf, üçüncü parmağının fa pərdəsindən. Üçüncü səs, üçüncü parmağı fa çırparaq səs çıxadırıq. Baxın. Ondan sonra re do. Re mizra bir, do lal gilisindən. Görürsünüz. Do, si, si. Do mizrap yir, siler yox. Siler qırtaraq. Do mizrap yedi. Əvvəlsi ikinci parmağımla. İkinci si. Üçüncü parmağımla. Dalısı. Mi'dən re'ye gilisindən. Mi. Mi, re, gilis, mi, re, do, do, si, münta, re, üst mi, re, üst mizra, do, qırt, ikinci do da yine, seni qırtaraq, əvvəl do, ikinci parmağına re bemoldan, ikinci do, üçüncü parmağına mi bemoldan qırtdıq, si bemol da alt mizrabına bak. Dalse do do si si. Üst mizrab si alt mizrab ikinci si üçüncü parmağına re bemoldan qırtaraq.
sağdara. Demene si do si. Üst alt üst. Do si do si. Do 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 do. Belə bu tarif. Bir sırada çalıram. Başlayın əvvəldən sonra can. Aşağı tempo ilə. Biz da ardın obsi videolarda sizinlə davam edəyək. Çox sağ olun. Arzum vardı ki, xoşunuza gəlib və bəyənmiş olasınız. Çox sağ olun.